31 dekabr bugün Azərbaycan xalqının ən şərəfli günlərindən biridir. Dünya Azərbaycanlılarının həmrəylik günüdür. 1991-ci ilin 16 dekabrında Ulu Öndər Heydər Əliyev Dünya Azərbaycanlılarının birliyini yaratmağın əhmiyyətini nəzərə alaraq 31 dekabr Dünya Azərbaycanlılarının həmrəylik gününü elan etdi. O gündən bütün Azərbaycanlılar bu günü həmrəylik günü kimi qeyd edir. Azərbaycan xalqının həmrəy olmağı qalibiyyət qazanmağımıza kömək oldu. Tarix yazan qəhrəmanlarımız 44 gün ərzində onlarla bərabər olan xalqın inamını doğrultdu. Çünki bizim dahi, uzaq görən, xalqını, millətini sevən liderimiz, rəhbərimiz var. Əziz xalqımız, qalib xalq olaraq Dünya Azərbaycanlılarının həmrəylik gününü və yeni ili qeyd etmək doğrudan da şərəflidir. Qoy yeni il bütün evlərə bol-bol sevinç, bu sevincdən doğan sevgilər gətirsin. Ürəyinizdə vətən sevgisi, gözlərinizdə gülüş, həyatınızda bol-bol uğurlarla yeni ili qarşılayasınız. Dünyada yaşayan bütün Azərbaycanlılar, bayramlarınız mübarək. Cəmilə Nəsirqızı, Elgiz Abdurrahmanlı, Dünya TV. Azərbaycan.